Övladları qeyri-döyüş şəraitində həlak olan əsgər valideynlərinin ictimai birliyi olan atəşkəs qurbanları əsgər ölümlərinə son mövzusunda dəyirmi masa keçirib. Birlik sədri Bəyalı Əzizov son 10 ildə orduda əsgərlərin qeyri-döyüş şəraitində həlak olması hallarının artan dinamika ilə inkişafının cəmiyyətdə narahatlıq doğurduğunu bildirib. Çıxış edən valideynlər əsgər ölümlərində əsas günahkar kimi Müdafiə Naziri Səfər Əbiyevi, Baş Qərargah rəisi Nəcməddin Sadıqovu ittiham ediblər. Bu şəxsləri orduya rəhbərlik etməyi bacarmamaqda suçlayıblar. Hətta istefa verməyə çağırıblar. Əsgər valideynlərinin daha bir narazılığı əsgər ölümləri ilə bağlı aparılan istintaq işlərinə aid olub. Valideynlər aparılan istintaq işlərindən narazılıqlarını bildiriblər. Onlar obyektiv istintaqa nail olmaqda əsas məqsədlərinin orduda baş verə biləcək faciələrin qarşısını almaq olduğunu deyiblər. Çox zaman əsgər ölümləri ilə bağlı başlayan istintaqların sonradan hansısa yeyinti, iqtisadi məsələni araşdırmaya yönəlməsinə təəssüfləniblər. İstintaq zamanı baş verən haqsızlıqlar o qədər çox olub ki, övladları sülh şəraitində həlak olan əsgər ataları Etibar Məmmədov və Etibar Quliyev bu haqsızlıqlara dözməyərək vəfat ediblər. Biz əlbəttə məhkəmə orqanlarının, istər məhkəmə olur, istər xüsusən də hərbi prokurorluq orqanlarının apartı istintaqa etiraz edirik. O şəffaf, şəffaf və obyektiv araşdırmalar aparılsın. Yəni, bütün tələbimiz budur. Mən oğlumun qanını bağışlayıram. Başa düşürəm ki, ancaq eyni zamanda mən obyektiv araşdırma tələb edirəm. Eyni zamanda, mən hüququmdur. Mən doğru istəmişəm. Ona görə də mən yalnız obyektiv araşdırmanı tələb edirəm. Qoy obyektiv araşdırma aparılsın, xalqa düzgün məlumat verilsin. Başa düşürəm ki, oğlumu mən geri qaytara bilməyəcəm. Ancaq qoy hamı işsin və bilsin ki, orada xidmət edəm üçün oğullar hamısı mənim övladlarımdır. Hər bir əsgər istibdata üçün mənim dağılırdı. Mən inanıram ki, övladlarını itirmiş valideynlər məni düzgün başa düşürlər. Başa düşürlər mən. Qoy hamı məni düzgün başa düşürlər. Valideynlər ordu sıralarında dünyalarını dəyişən əsgərlərə və əsgər ailələrinə Müdafiə Nazirliyinin naqeyd münasibətindən də narazılıq ediblər. Bu əsgərlərin dəfnində Nazirliyin əməkdaşlarının iştirak etməməsini pisləyiblər. Şəhid statusu haqqında qanunun qəbuluna ehtiyac olduğunu vurğulayıblar. Orduda bu və ya digər səbəb üzündən dünyasını dəyişən əsgərin dəfn xərclərini dövlət qarşılamalı ikən, xərclər ailələrin üzərinə düşür. Bizə məlumat gələndə dedilər ki, əsgərə böbürün vurublar, sonra isə əsgərlər orada hərbi hissədə olan bir neçə hərbi qulluqçunu yaralayıblar, sonra isə özlərini vurublar. Təbiidir ki, biz də sakit qaldıq, yəni çəkilişlər gəldi ailəsindən, yəni kanallardan. Onda biz elə getdik rayonuna, Nişli rayonuna. Orada başımız qarışdı dəfin işlərinə. Amma meydi açan zaman yoldaşım uşağın üstündə qətl hadisələrini gördü. Yəni uşağın çənəsində göyərmiş vəziyyətdə, ürəyindən, müxtəlif yerlərdən. Deməli, bıçaq, müxtəlif təbii xəsarətlərlə uşaq deməli belə bükülmüş vəziyyətdə göndərmişdi bizim üstümüzə. Ondan sonra da nə qədər mərhum yoldaşım, nə qədər yerlərə yazdı məktublar, yəni prezident aparatına, ambulsumana müxtəlif yerlərə göndərdi məktublar. Yəni ki, demək olar ki, bu vaxta qədər, yəni heç bir qardaşın da söylədiyi kimi, heç bir orqan, yəni bu işlərlə maraqlanan adət orqanlar bir dəfə maraqlanmayıblar, gəlmiblər və bugünkü günə qədər də biz gündə hər gün demək olar ki, əsgər ölümlərinin belə faciəli surətdə ölümlərinə şahid olur. Və bu ölümlər, əsgər ölümləri bu cür nə vaxta qədər davam edəcək və bu işlərə kim son qoyacaq? Tədbirdə əsgər ölümlərinə etiraz olan 10 mart aksiyasına da münasibət bildirilib. Valideynlər aksiyanın təşkilatçılarının və iştirakçılarının səmimliyinə inandıqlarını deyiblər. Bu aksiyanın hər cür siyasi rəngdən uzaq olduğunu söyləyiblər. Mən təklif edirəm ki, sizin təşkilatın adına və bu tədbirin nəticəsi olaraq bir dəstək bəyanatı qəbul edəyim. Mən onun mətnini özüm yaza bilərəm. Dəstək bəyanatı qəbul edək ki, biz 10 mart aksiyasını təşkil edən şəxslərin səmimliyinə inanırıq. Biz hansısa qara qüvvələrin olduğuna inanmırıq varsa desinlər və bundan sonra da istənilən qanuni təşəbbüsü dəstəkləyəcəyik. Yəni, əgər etiraz eləmirsə, mən o mətni yazın, sizinlə razılaşdırım və o mətni sizin adınızdan və yaxud bu tədbirin
belə bir bəyannaməsi kimi qəbul edək. 2012-ci ildə qeyri döyüş şəraitində 100 əskərin ölümünə toxunan valideynlər bu rəqəmi orduda hər 3 gündən bir əskərin, bir oğlun, bir vətəndaşın ölməsi kimi xarakterizə ediblər. Valideynlər Dövlət Rəhbərliyinə, Müdafiə Nazirliyinə, orduda qeyri döyüş şəraitində əskər ölümlərinə son qoymaq çağırışı ediblər. Bundan sonra da əskər ölümlərinə etiraz aksiyaları olacaqsa, yenə qatılacaqlarını bəyan ediblər. Əskər oğul itirən valideynlər bu etirazların qarşısının alınmasının orduda qeyri döyüş şəraitində əskər ölümlərinə son qoyulmasından keçdiyini xüsusi vurğulayıblar. Mən oğlum barəsində məlumat vermək istəyirəm ki, yəni 13 fevral 2012-ci ildə oğlum ensal hərbisində qatil edilibdi, karan xidməti vəzifəsini yerinə yetirən zaman. Bu günə qədər də məhkəmə davam edir və ona baxmayaraq oğlumun ölümündə bilavasitə şərait yaradan səbəbkar olan adam karal rəisi məsuliyyətdən kənarda qalıbdır. Dəfələrlə müraciət eləməyə baxmayaraq, aidiyyət qurumlara yazmağa baxmayaraq və ancaq onların bir növ cavabı nə olur? İş hərbi məhkəmədədir və ünvanlılar ola. Buna da işləri bitmiş hesab edirlər. Məhkəmə də aydın məsələdir ki, o ittiham haqqına kənara çıxa bilmir. Mən dəfələrlə bunu bildirmişəm, bəs onda bəs mən nəyə neyim onda? Mən hara, necə öz dərimi bildirim? Bəs bu ədələtsiz məhkəmə, yəni hərbi, əsas mənim şikayətim hərbi prokurorluqdandır. Hərbi prokurorluq işi tam, yəni demək olar ki, baxmayıbdır. Necə lazım baxmayıbdır və nəticəsi də odur ki, bugünə qədər də iş uzanır. Mən vəsadət qaldırmışam neçə dəfə və kararın arədindən olan, oğlan bir yerdə olan kararın arədində olan adamlar vəsadətindən təmin olundu və ifadələrdə də açıq-aşkar bilinir. Amma heç bir nəticəsi yoxdur.